Sabaha saxlamayaq efirdədir. Birinci saatda da danışdığımız kimi quruculuqdan, işğaldan azad edilmiş torpaqlarda quruculuqdan danışacağıq. Birinci saat qonaqlarımız artıq getdilər. İkinci saatda mədəniyyət sahəsindən, təhsil sahəsindən, rabitə sahəsindən, iqtisadi sahədən qonaqlarımız var. Onlarla bu barədə danışacağıq. Amma ondan öncə bir üzücü xəbər daxil oldu. Bərdənin Qara Yusifli kəndinə saat 16 radələrində 3 raket zərbəsi endirilib. 3 nəfər həlak olub. Qadın və uşaq olmaqla 10 nəfər isə yaralanıb. Bu haqda Hikmət Hacıyev, prezidentin köməkçisi, öz Twitter səhifəsində məlumat paylaşmışdı. Ermənistan öz dağıdıcı siyasətinə davam edir. Heç eybi yox. Biz bilirik ki, adətən onlar belə cırmaq atanda, deməli, cəbhədə, ön cəbhədə nəsə istədikləri yöndə gedmir və bizim ordu irəliyir. Bu aydındır. Biz isə öz quruculuğumuzdan danışmağa davam edəcəyik və ilk qonağımız Ləyən Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirinin Mavini Elmir Vəlizadə studiyamızdadır. Elmir müəllim, sizin nazirlik tərəfdən artıq işğaldan azad edilmiş torpaqlarda ilk olaraq hansı işlər görülüb və görülməlidir bundan sonra? Buyurun. Nazirliyimizin adından görünür ki, görəcəyimiz işlər çoxdur. Çoxdur, həddindən. Yəni, həm rabitə sahəsi, həm nəqliyyat sahəsi. Hətta rabitə dedikdə onun cürbəcür növləri, yəni ki, evlərdə olan stasionar rabitədən söhbət gedir, mobil rabitə var, poç rabitəsi var, telər yayım var, bunların çatdırılması var, mətbuat yayımı vaxtı ilə belə bir şəbəkə var idi. Düzdür, indi bizim nazirlikdə deyil, ancaq bu poçtun bir sahəsi kimi baxıla bilir. Yəni, görəcəyimiz işlər çoxdur. Ancaq çox böyük bir fəxirlə qeyd eləyə bilərik ki, bu şanlı ordumuzun İşğaldan azad etdiyi ərazilərdə artıq bu günlərdə mobil rabitə təmin edilib. Bu ilk addımdır, ilk görülən işlərdir. Ancaq belə bir qısa bir zamanda bu addımın atılması onu göstərir ki, biz qarşımızda duran bütün vəzifələrin icra edilməsi üçün hazırıq. Müəyyən bərpa planları işlənilir. Düzdür, bu bərpa planları əvvəldən də var idi. Hətta mən bir məqamı qeyd edeyim ki, 2005-ci ildə bir Azərbaycanda bir elektron Azərbaycan adlandırdığımız bir dövlət proqramı var idi və cənab prezidentimiz tərəfindən təsdiq edilmiş bir proqram idi. Hələ 2005-ci ildə işğaldan azad olunmuş bölgələrdə rabitə şəbəkəsinin yaradılması bir vəzifə kimi, bir tədbir kimi orada nəzərdə tutulmuşdu. Yəni ki, o dövrdən müəyyən hazırlıq işləri gedirdi, ora qayıdış üçün orada bərpa planları, ilkin versiyaları var. Ancaq özünüz bilirsiniz ki, texnologiyalar dəyişir, çox sürətli dəyişir və biz ən müasir tələblərə uyğun olan orada rabitə infrastrukturunu qurmağa hazırlaşırıq və aidiyyəti dövlət qurumları ilə birlikdə həyata keçirmək planlarımız var. Təşəkkür edirik. Digər bir qonağımız isə Təhsil Nazirinin müavini Məhəbbət Vəliyevadır. Məhəbbət xanım, müharibə istənilən sahələri məhv eləyir. Ekologiyaya çox ciddi ziyan vurur, insan həyatına çox ciddi ziyan vurur. Yəni, təbiətə də ziyandır, insana da ziyandır. Amma ən dərin zərərini məhz təhsildə özünü göstərir. Çünki insan sonradan o təbiəti necəsə bərpa eləyə bilir. Amma təhsildə buraxılan boşluqları geri dönəndə artıq bərpa eləmək çətindir. Çünki biz bunun şahid olduq 90-larda. Kifayət qədər ciddi problemlər yaşandı. Məcburi köçkünlərin təhsil problemlərində biz bugünə qədər də 21-ci əsrdə təhsilimiz inkişaf edir. Müasir məktəblərimiz var. Onunla yanaşı bir də məcburi köçkün məktəbi adlandırdığımız məktəblər var ki, məhrumiyyətlərlə yaşayırlar. Və itirdiklərimizdən danışanda mütləq vurğulamaq istəyirəm ki, birinci dəqiqə öncə Azər də xatırlatdı. Bugün dünyasını dəyişən 3 mülki şəxsdən biri məhz sizin şagirdinizdir. İlk əvvəl mən dünyasını dəyişən məktəblilərimizə, Təhsil Nazirliyinin kollektivi adından və şəxsən öz adımdan Allahdan rəhmət diləyirəm və onların valideynlərinə səbir diləyirəm.
Bunlar yalnız o ailələrin evladları deyil, bunlar bütövlükdə xalqımızın, hər biri xalqımızın evladıdır və bizim hər birimiz bu xəbərləri böyük üzüntü ilə, böyük sarsıntı ilə qarşılayırıq. Və qeyd etdiyiniz kimi, təəssüf ki, müharibə yalnız maddi ziyan vurmur, mənəvi ziyan vurmur. Eyni zamanda müharibə amansızcasına, yaşından asılı olmayaraq insanları da qurban edir. Və bu arada döyüş meydanında qəhrəmanlıqla vətən uğrunda aparılan mübarizədə, döyüşlərdə canından keçən şəhidlərimizin qəhrəmancasına həlak olması bizi üssə belə, eyni zamanda bizə bir fəxarət hissi yaradır. Çünki vətən uğrunda əgər ölən varsa vətəndir. Lakin uşaqların müharibədən zərər çəkməsi, dünyasını itirməsi mənə elə gəlir ki, müharibənin ən amansız tərəfidir. Və burada bütün sözlər susur, hər bir söz, hər bir fikir mənasını itirir. Əlbəttə, bununla yanaşı müharibənin təhsilə vurduğu zərbə də kifayət qədər böyükdür. Çünki təhsil müəyyən bir dövr ərzində, müəyyən bir müddətdə uşaqlarda həyati bacarıqları, bilikləri formalaşdıran bir sistemdir. Və nəzərə alaraq ki, bu müharibə bu sistemi də yararsız hala salır. Təbii ki, o insanların həyatına, gələcəyinə fəsadsız ötüşmür. Tamamilə haqlı qeyd etdiniz ki, biz artıq bu dönəmi yaşamışıq və müharibənin, birinci Qarabağ müharibəsi illərində məcburi köçkün məktəbləri tam fəaliyyətini bərpa edincə çox çətinliklərdən keçdi. Biz hər birimiz bir ölkə vətəndaşı olaraq bunun həm iştirakçısı, həm şahidi olduq. Və bugün də müharibə işğal altında olan torpaqlarımızdan məcburi köçkün düşən məktəblərimizin sayı 547-yə bərabərdir. Və təbii ki, bu məktəblər sonrakı illərdə bəziləri ayrıca bir məktəb kimi fəaliyyət göstərdi, bəziləri yerləşdiyi ərazidə fəaliyyət göstərən ümtəhsil məktəblərinin binasında formalaşdı. Amma buna baxmayaraq, o məktəblərin üstündəki o məcburi köçkünlük, məcburi qaçqınlıq statusu o məktəblərdə tədrisi, ümumiyyətlə təhsil fəaliyyətini deməzdim ki, tam şəkildə təmin etməyə imkan verdi. Sanki bu məktəblər bir gözlənti mövqeyində idi. Və bugün çox sevindirici haldır ki, işğal altından gün bə gün azad olunan torpaqlarımızın sevincini, qələbə sevincini biz bir tərəfdən yaşayırıqsa, digər tərəfdən də həmin məktəblərdə çalışan insanlar, orada oxuyan şagirdlər, onların valideynləri əminəm ki, doğma yurd yuvalarına qayıdacaq günü səbirsizliklə gözləyirlər. Və indiki dönəmdə təhsil müəssisələrinə dəyən zərbə haqqında da danışmaq istəyərdim ki, bizim bu müharibənin aparıldığı təxminən bir ay müddət ərzində təəssüf ki, 8 məktəblimiz, o cümlədən bugün həyatını itirən məktəblimiz də bu siyahıya daxil oldu. 9 məktəblimiz həlak olub, 16 nəfər yaralı şagirdimiz var və 48 ümumtəhsil müəssisəsinə düşmən zərbəsi nəticəsində zərər yetirilib. Amma bunlar təbii ki, zaman gəlincə, vaxt gəlincə bərpa olunacaq və əminik ki, olduğundan da yaxşı səviyyədə olacaq. Və təbii ki, bu zaman kəsiyində, təhsildə yaranan boşluqlar, uşaqların yaşadığı mənəvi psixoloji sarsıntıların aradan qaldırılması üçün təhsil işçilərinin üzərinə çox böyük məsuliyyət düşür. Və mən əminəm ki, hər bir təhsil işçisi burada öz məsuliyyətini dərk edərək bir vətəndaşlıq mövqeyini və eyni zamanda peşə vəzifəsini ləyaqətlə yerinə yetirməyə hazırlaşacaq, çalışacaq. Amma biz də Təhsil Nazirliyi olaraq yaranmış dövrdə təhsil sahəsində mövcud ola biləcək boşluqları aradan qaldırmaq üçün həm məzmunun çevik məzmunda yaranmış boşluğun aradan qaldırılması istiqamətində müzakirələr aparırıq. Çünki bu proqramdakı boşluqlar sonrakı uşaqların sərişdə, həyati sərişdəyə yiyələnməsində də özünü göstərəcək. Bax, bu mövzuda Təhsil Nazirliyi, Təhsil İnstitutu ilə bərabər müxtəlif müzakirələr aparır və mən düşünürəm ki, biz maksimum dərəcədə çalışıb bu işin öhdəsindən gələcəyik. Hətta burada gələcəkdə onun təsiri olacaqsa belə, əminəm ki, qələbə əzmi əldə edəcəklərimiz, itirdiklərimizlə müqayisədə daha böyük bizə fəxarət hissi verəcək və bu problemləri həll edə biləcəyik inşallah.
və dərin kədər hissi ilə tamaşaçılarımıza bildirmək istəyirik ki, bu dəqiqələrdə aldığımız məlumata görə Bərdə şəhərində raket atəşinə tutulması nəticəsində həlak olanların sayı 4 nəfərə çatdı. Yaralılara Allahdan şəfa diləyirik, dünyasını dəyişənlər üçün rəhmət diləyirik. Bəli, onu da xatırladaq ki, irəliyən dəqiqələrdə Müdafiə Nazirliyinin ənənəvi briefingi keçiriləcək və izləyicilərimizə söyləmək istəyirik ki, biz qısa araya ayrılacaq, briefingdən sonra yenidən verilişimizə davam edəcək, amma yenə də indi də davam edirik. Vasif Eyvazadə, Mədəniyyət Nazirliyinin aparat rəhbəri. Vasif müəllim, xoş gəlmisiniz. Vasif müəllim, Mədəniyyət Nazirliyinin ümumiyyətlə post-müharibə dövrünə artıq bir strateji planı varmı işğaldan azad edilmiş torpaqlarla və oradakı abidələr, muzeylər, məscidlər və s. ilə bağlı? Təşəkkür edirəm. İlk öncə mən də həyatını itirmiş insanlara Allahdan rəhmət diləyirik. Rəşadətli əskərlərimizə, zabitlərimizə Allahdan rəhmət diləyirik və inanırıq ki, bu qələbə bizim mədəniyyətimizin suveren ərazilərimiz çərçivəsinin tam bərpasına şərait yaradacaq. Ümumiyyətlə, bilirsiniz ki, bütün sahələrdə olduğu kimi mədəniyyət sahəsi də bu münaqişənin ən böyük zərbəsini alan sahələrdən biridir. Xüsusilə onu da qeyd edə bilərik ki, bu sahədə dəymiş ziyanın bərpası və yaxud onun qiymətləndirilməsi müəyyən qədər çətindir, geri qayıdışı müəyyən qədər çətindir, amma biz hesab edirik ki, burada siz ilk veriliş başlayanda gözəl bir ifadə işlətdiniz, quruculuq. Yəni, quruculuq anlayışı tək fiziki bərpa anlayışı ilə yox, eyni zamanda mənəvi və ruhi quruculuğu da biz Qarabağa qaytarmağı düşünürük. Ümumiyyətlə, Qarabağ ərazisində, ümumiyyətlə, Qarabağ Azərbaycanın bir növ mədəniyyət beşiyidir və o ərazidə Azərbaycan mədəniyyətinin demək olar ki, əksər şah əsərləri yaranıb, həm abidələr kontekstində, həm şəxsiyyətlər kontekstində. Və ümumiyyətlə, hesab qiymətləndirilməyə gəldikdə 2525 tarixi abidə o ərazidə yerləşir. Bunun 700-ə yaxını dövlət qeydiyyatına alınıb və burada həm dünya əhəmiyyətli abidələr var, həm ölkə əhəmiyyətli, həm də yerli əhəmiyyətli abidələr var. Bunların bugünkü vəziyyəti müəmmalıdır. Demək olar ki, tamamilə dağıdılıb, saxtalaşdırılıb, dəyişdirilib. Həmin ərazidə 22-dən çox müzey demək olar ki, dağıdılıb, içində 100 mindən çox tarixi eksponatlar oğurlanıb və bunlar həm Azərbaycan xalqının həmin ərazidə tarixi varlığını, keçmişini və kimliyini ifadə edən elementlərdir. Bununla yanaşı 900-dən çox kitabxana, yəni hansı ki Qarabağ ərazisində marifləndirici rola malik olub, bu kitabxanalarda 4 milyondan çox kitab fondu məhv edilib, 800-dən çox mədəniyyət mərkəzi dağıdılıb. Yəni, saymaqla bitmir. Çünki Qarabağın ərazisinin kiçikliyinə baxmayaraq, demək olar ki, bütün ərazini əhatə edən çoxsaylı abidələr var. Bir daha diqqətlərinə çatdıraq, bizdə olan məlumata görə bizə Ermənistandan ümumiyyətlə baxırlar, bu verilişə də baxırlar. Bakının mərkəzindəki erməni kilsəsində erməni kitablarını biz qoruyub saxlamışıq. Böyük bir kitabxana fondu qorunub saxlanır. Bəli, siz çox maraqlı fakta toxundunuz. Hətta erməni nümayəndələri bura gələndə oranı ziyarət edə bilər. Post-konflikt dövrünə gəldikdə bu çox ağır bir mərhələdir bizim üçün. Çünki həm orada xüsusi qiymətləndirilmə ekspertizi aparılmalıdır, həm mövcud vəziyyət qiymətləndirilməlidir, dəyərləndirilməlidir, dəymiş ziyan ölçülməlidir. Çünki müəyyən beynəlxalq konvensiyalarla məsələyə baxılacaq və Ermənistanın bu cinayəti bir növ dünya işləməyətini bir daha çatdırılmalıdır və təbii ki, mühakimə olunmalıdır. Tək burada bərpadan yox, baş vermiş o tarixi zərbənin hüquqi qiymətləndirilməsi olmalıdır. Növbəti mərhələdə təbii ki, bu bərpa prosesi üçün nazirliyin daxilində indi xüsusi plan hazırlanır, həm abidələr kontekstində bu müəyyən mərhələləri əhatə edəcək, həm də muzeylər və digər kontekstdə. Amma biz onu təəssüflə qeyd etməliyik ki, artıq bugünə kimi daşınmış, oğurlanmış, saxtalaşdırılmış, məhv edilmiş abidələrin bir növ əvvəlki vəziyyətindən qaytarılması və ya tarixi, belə deyək, onun rənginin ifadə olunması müəyyən çətinliklər yaradacaq. Amma əminik ki, Azərbaycan xalqının o mənəvi ruhu o əraziyə qayıtdıqca təbii ki, o tarixi yeni mərhələdən bərpa etməyə çalışacaq. Amma burada təbii ki, biz peşəkar bir yanaşma tələb olunur. Bu peşəkar yanaşma da növbəti mərhələdə, ictimaiyyətə mərhələ-mərhələ açıqlanacaqdır.
Və sənən halda o abidələrin tarixinə görə qiymətlidir, yaşadığı taliyə görə qiymətlidir. Son yaşadığı 27-28 illik işğal tarixi də artıq kifayət qədər zəngin bir dövrdür ki, zəngin deyərkən, yəni tarix üçün önəmli bir dövrdür, amma bizim nə qədər ziyanımıza işləyib və tarixi mədəni abidələrimizdən nə qədər ziyanımıza işləyib. Bu barədə mən istəyərdim ki, Xəliyəddin Xəlilli, tarixçi, etnolog, alim bu barədə danışsın. Mən həmkarımın bütün dedikləri... Mikrofonu yaxın tutun, zəhmət olmasın. Dediklərinlə razıyam, yəni məsələrin qoyuluşu düzgündür. Ancaq tarixi aspektdən çox təəssüflər olsun ki, çox təəssüflər olsun ki, bugün Azərbaycanda yaranmış bu vəziyyətin səbəbkarının biri də birinci növbədə tarixçilərdir. Nə qədər ki, millət öz tarixini olduğu kimi bilmir, həqiqəti bilmir, o faciədən uzaqlaşa bilməz. Əgər təsəvvür edin ki, bax, birdən-birə birimiz yaddaşımızı itirdik. Unutqanlığımız, unutqanlığımızdadır problem demək istəyirsiniz. Nəyi unuturuq? Bizə nə verdilər ki, biz onu yadda saxlayıb unutmadıq? 70 il Azərbaycan tarixçiliyi, Elmlər Akademiyasının tarix institutu, bizə tariximizi unutturdu, milli mənliyimizi unutturdu, yaddaşımızı məhv etdi. Onun da nəticəsində erməninin bizim yaddaşımıza qardaş kimi yeritdi. Mən acıca bir faktı deyim sizə. 89-cu ildə Zorbalayanın artıq Oçaq kitabı ayaq tutup veriyəndə Azərbaycan akademiki yazır ki, bəzi adamlar, cavanlar hələ də qanmır, Ermənilər bizim əbədi qardaşlığımızdır, biz bunu görəcəyik. Xəliyyədi müəllim, o dövr bitdi, biz xalq olaraq savaşmırıq. Dövlət olaraq onlar bizim ərazimizdə, torpaqlarımızda terror həyata keçirirlər. Xalq dediyiniz bugün bizim vətəndaşımızdır. Ölkə başçısı da dəfələrlə vurğuluyur ki, onlar bizim vətəndaşımızdır və öz qayğımızla himayəmizi alacaq. Necə mən, siz nələrlə təmin olunuruqsa, o insanlar da həmin qayğın... Biz həmişə belə olmuşuq, belə də olacaq. Amma gətib belə deyək də, bu faciələrin kökündə nə dayanır? Biz erməniləri nə vaxt tanımışıq, tanıdığımız gündən bugünə dəyişməz olan nədir? Mən bu suala cavab verim, Qarabağda. Buyurun. 1722-ci ilin aprel ayında Rus qoşunları Xəzərdən Dərbənd sahilinə çıxdı. Dərbənd sahilində təəssüf kəndin adı yadıma çıxmadı. Rus qoşunu, 30 min qoşun bir kəndin üzərinə 3 dəfə hücum elədi, kəndi ala bilmədi. Dərbəndi yaxınlığında kəndi ala bilmədi. Erməni keşişi, orduda olan, hamısında erməni məscidləşdirdi. Erməni keşişi dedi ki, siz icazə verin, biz o kəndi də alaq və o cümlədən bu getdiyimiz Azərbaycan ərazilərini elə alaq ki, Rus qoşunları çox itki verməsinlər. Nə cür aldılar? Kəndə od vurdular, bütünlükdə kəndə mühasirəyə aldılar. Od vurdular, sonra çaxın əşma düşən kənddə əhalinin üzrə, adamların üzrünə neft atdılar, yandırdılar. Deməli, yana-yana qaçan adam bağlıdır hər tərəfə. Bu xəbər ildirim surəti ilə qonşu kətlərə yayıldı. Və demək olar ki, qorxu və vahimə yaratmaq psixologiyası. Bu yaxınlarda Ermənistanın baş nazirinin müşavirinin çıxışında oxuduq ki, bizim atdığımız, bu mülki əhalinə atdığımız əhalidə qorxu və vahimə yaratmaq məsələsidir. Ümumiyyətlə, insana hər hansı bir millətə yanaşanda mütləq etnopsixologiya nəzərə alınmalıdır. Heç vaxt yadımdan çıxmaz. Biz, yəni, biraz o varlı şəcəriyə məxsusluq, mən Cəbrəlilərin Böyük Mərcanlı kəndindən. Tələbiyyəm kəndə getmişəm, bir böyüyəmmə dədə deyirdik. Bir qonaq gəldi, xalça alır. 18-ci əsrdən qalan xalça belə bir dəstə pul çıxartdı. Dəstə ki, dedim, mən pul satmaram. Onu satmaram. Dedik, o dostumdur, gəlib, xalçanın da bir tərəfi görəm. Dedi ki, mən onu ondan əsirgəyəcəm. Dedim, mən götür qurbandı sənə. Biz nə qədər mədəniyyətimizi belə aldanıb bitirmişik. Biz, yəni, desin ki, bir erməni, indi yenə də bir şey deyim, yenə sağ olsun. Moskvadan intervi götürdülər erməni.
İravandan ermeni götür. Hamısı yani bizim komşuluğumuzu, insanlığımızı eyni cür deyir. Ama neye göre bizim gözümüze yuku giden kimi? Hemen adamlar evimizi yandırır, adamımızı öldürür, bizi arkadan vururlar. Yani kanunlarımıza kabul edecek, tanıyacaksa onlara hiç kes hiç ne demir. Demeyiplerde. Ama bilek ki yani ne olmuştu? Dünya tarihi gelin bakalım. Bütün dünya tarihinde mukayeseler yaparak. Görek Ermenilerin apardığı muharebeye uygun o karakterde. Mesela Alman faşistleri. Alman faşistlerinin dinç ehalini yandırdığı bir kent var. Alman faşistleri bugün faşist mi biz şimdi buranın dediğinde faşist mi beşeri düşman ideoloji kim öyle bir şey. Ama bir tane koy Rusya tarihçinin aslında bir tane fark talep etsin ki dövüş meydanına düşmeyen Rusya ümmetle Almanların yapardığı muharebe arasında bir tane kent. Kent var mı? Böyle bir fark yoktu. Faşistler yetmeyipler. İkincisi harda görünüp ki üzülsün. Kadının karnın yarıp uşaqlıqdan uşağı çağırdı müziyə taxasan. Xəliyyət müəllim, məsələ buna görə də onlar tarixdə özlərinin vandal xislətləri ilə, öz vandalizmləri ilə belə kök atıb qalıblar və qalacaqlar. Sualınıza bir cümlə ilə dam. Fransada, Almanya'da, İngiltere'de, Amerika'da, Rusya'nın özündə bunların etnik psixologiyası tədqiq olunub. Milli xarakterlər yazılıb ki, bu millet xəstədir, nekrofildir, manyaklığa meyillidir. Təxminən, yani ben yazılanı deyirəm. Bunu, tipdə yani, ermeni xəstəliyi deyə bir diagnoz da var. Keçin nefes yani, studiyamızda danışdı. Ki, artık bunu mən demirəm ki, mənim bizə qonşuluğun elədiyim mən deyirəm. Əgər səhv deyirəmsə, bunu ermeni də baxır, mənim tanıdıqlarım da baxır tarixdə. Bunu desin. Amma bu dediyim, İngiltərənin, Fransanın, Almanyanın, Rusiyanın və başqa ölkələrinin etnopsixoloqlarının apardığı tədqiqatlardır. İndi bilirsiniz, mən başa düşürəm. Humanizmdən çıxış edir, mən də alqışlayım. Belə də olacaq. Biz millət olaraq onlara görə xasiyyətimi dəyişməyəcəyik. Amma biz ayılmışıq, Xaləddin müəllim. Məhz bu psixikası yerində olmayan millətdir ki, hal-hazırda dünyaya car çəkib ki, o cümləni mən çətinliklə ifadə edirəm. Bizə qarşı eksistensiyan sional bir təhlükə var. Yəni, bizi yer üzündən silmək istəyirlər. Biz sizin diqqətinizə çatdırmaq istəyirik ki, ey dünya, bizi yer üzündən silsələr sivilizasiya olaraq, siz də məhv olacaqsınız. İndi onu da xayiş edirəm. Mən bir təklif edirəm. Mən arzu edirəm, xayiş edirəm. Birinci növbədə o Minsk qrupun 3 dövlət mütləq. Fransa, ABŞ, Rusiya mütləq. Yani mütləq, onların nümayəndəsi və bundan başqa bütün dünyanın, yani özünü sivil hesab edən, bir əvvəla özünü sivil hesab edənlərin nümayəndəsi mütləq məcburi surətdə ondan qalan arzuların hamısı ermənilərin apardığı tutduğu Azərbaycan ərazisində müharibə apardığı ərazini bir yerdə lent alsınlar, tək yox. Yani abadlaşdım. Birinci növbədə müharibə başa çatır. Allah qorsa qələbinə başa çatdırandan sonra o cürdə heç bir kəsin girmədi. Jurnalist və nümayəndələr girəndən sonra həmin ölkələrin nümayəndələrin, diplomatların, sivillərin zaten nədir? Macron'dur nədir? Macron şəxsən. Macron'u bilsən mi? Beynəlxalq hüququla ixtiyarımız var, Macron şəxsən iştirak etmək. Xəliyyət müəllim, bir neçə aya artıq 29 il olacaq ki, biz Xocalı faciəsini əks etdirən foto və videoları dünyaya yaymaqla məşğuluq. Bir aydır ki, biz bütün dünyaya Gəncədən olan o dağıntılar altından çıxan, qanına qəltan olan körpələrin görüntülərini yaymaqla məşğuluq. Amma səsimizi nə qədər eşidirik? Kim haqqın yanındadırsa, kim ədalətin yanındadırsa səsimizi eşidir.
Kim ki haqqın yanında olmağı seçmir, sadəcə görməzdən gəlir və biz artıq qəbul eləmişik. Ölkə başçısı da çıxışında dəfələrlə vurğulayıb ki, artıq biz kimsə ilə hesablaşası deyilik. Görmək istəyən görsün, görmək istəməyən görməsin. Biz öz tariximizi özümüz yazırıq. Biz torpağımızı işğaldan özümüz azad edirik və bugün də sizinlə bir yerdə, qonaqlarımızla bir yerdə studiyamıza toplaşmışıq ki, biz əskərimiz torpağı işğaldan azad etdikdən sonra o torpaqda hansı addımları atmalıyıq? Əskərimiz o Qarabağ torpağına bulanan o tozlu müqəddəs çəkməsini hər dəfə torpaqdan qaldırıb bir addım irəli gedəndə o geridə qalan torpaq üzərində biz hansı quruculuq işlərini görməliyik ki, o qan qarışan torpaq vətənə çevrilsin. İndi bunun uğrunda bir müzakirə açmışıq bugün. Mənə verirsiniz. Ona görə Bayaqdan həmkarım çox gözəl məsələlərini qoydu. Birinci növədə biz... Mikrofonu yaxın tutun, zəhmət olmasa, yaxın dəqiqələrdə Müdafiə Nazirliyinin brifində canlı olaraq bağlanacaq. Varisi olduğumuz mədəniyyəti bərpa etməliyik. Yəni bugün bir ay müddətində Azərbaycan milləti yarandı. O millətin nüvəsində Azərbaycan prezidenti və mənim tarixçi mülahizəmə görə Hikmət Hacıyev dayanır. Bu iki şəxs, bu iki onların fədakarlığı. Xaləddin müəllim, bərpa edəkmi? Bax, qaydaq, nə tap, biz neyini et? Biz onlar kim addım ataq? Dünyanı çağıraq deyək ki, görün bunlar neyini bilər, görün bu əclaflar neyini bilər. Yoxsa üstündən keçək təmir edək verək bizdən sonraki nəslə? Yox, qətiyyən olmaz. Biz onu elə bərpa eləyəcəyik. Mən sizə bir şey deyirəm. Artıq o, məsələn, Azərbaycan xalqı öz zəkası ilə, rədəsi ilə qaldıq Qarabağ öz imkanları ilə dünyanın heç bir ölkə, havayı yerə Qarabağı bizdən tələb eləmirlər. Qarabağ öz imkanları ilə yer kürəsində istisna ölkədir. Qarabağ dünyada mövcud olan Azərbaycan 11 iqlim tipindən 6-nı özündə cəmləyir. Xaləddin müəllim, Qarabağ ölkədir, ölkə eləmək istəyirdilər. Elə bu savaşda ölkə olmasın deyədir. Azərbaycan artıq bütöv Azərbaycan Qarabağdır. Qarabağ, yəni ərazi... Xaləddin müəllim, biz tarixlə bağlı geniş mövzudur. Biz mütləq yenə də davam edəcəyik, orada nə etməliyik? Mən istərdim briefingdən öncə bizim qonaqlarımız da öz fikrini söyləsin. Nicat Hacızadə, İqtisadi İstatların Təhlili və Kommunikasiya Mərkəzinin Departament rəhbəri. Nicat müəllim, sizcə ilk addım olaraq hər bir sahədə, ürəyin istədiyi sahədən başlaya bilərsiniz. Biz bildik ki, artıq mobil operatorlar şəbəkəni qurublar. Əhsən, su qovşana yol çəkilir. Əhsən, Azər Enerji, Azər İşıq artıq işıq dirəklərini gördük. Mən şəxsən çox sevindim. Əhsən, sonra. İlk növbədə qeyd eləmək istəyirəm ki, Azərbaycan iqtisadiyyatı iki əsas və növbəti üçüncü hissəyə qədəm qoyur. Bu, deməli, resurs əsaslı, ənənəvi iqtisadiyyat və üçüncü artıq biz bilik iqtisadiyyatına, innovasiya iqtisadiyyatına tərəf gedirik. Və hal-hazırki müddətdə İqtisadi İslahatların Təhlil və Kommunikasiya Mərkəzi tərəfindən Azərbaycanla, Azərbaycan-Ermənistan arasındakı müharibə əsasında resurs davamlılığı və Ermənistanın bu müharibə şəraitində resurslarının nə qədər davam gətirə biləcəyi və bundan əlavə də Azərbaycan Milli Ordusu tərəfindən Ermənistanın həm iqtisadiyyatına, həm də müdafiə sisteminə vurduğu zərərlər araşdırılır. Və ilk növbədə, belə deyim ki, iqtisadi nöqtəyi nəzərdən bunu vurğulamaq istəyirəm ki, bugünkü mərkəz tərəfindən edilən briefingdə də qeyd olundu ki, artıq mövcud müdafiə sisteminə vurulan zərər 2,5 milyard ABŞ dollarından çoxdur. Bu, artıq gözlə görünən rəqəmlərdir. Bunun nəzərə alsaq hərbi infrastrukturu və digər insan resursların məsələsini nəzərə alsaq, bunun mənəvi maddi itkiləri günü-gündən Ermənistan üçün daha da artır. Bu, təbii ki, həm Ermənistan iqtisadiyyatına, həm də belə deyim ki, Ermənistanın qısa, orta və uzun müddət dövrdəki iqtisadi artımına, ki biz onu iqtisadiyyatda artım deyirlər, iqtisadi proseslər üzrə irəliyəşinə zərbə vuracaqdır və bu artıq uzun illər bunun yalnız itkilərini qarşılamaq məcburiyyətinə qalacaqlar. Hal-hazırki müddətdə... Üzr istəyirik, biz indi biraz öncə də elan etdiyimiz hadisə ilə bağlı Bərdəyə canlı olaraq hadisə yerindən əməkdaşımız Şöhrət Eyvazovla əlaqə saxlayacaq. Şöhrət, söz sizlədir. Məlumat alaq, sonra davam edəcək. Biz hal-hazırda Qaraçılı kəndi ərazisindəyik.
Bugün saat 16:40 radələrində Ermənistan ordusunun attığı raket mərmiləri bu kəndin ərazisinə səpələnib və təəssüf ki, 4 nəfər mülki vətəndaşımız həlak olub, 7 yaralımız var. Onlar hamısı Bərdə rayon xəstəxanasına aparıblar. Orta vəziyyəti ağır olan da var, stabil olan da var. Kənd sakinləri bildirir ki, bu ərazidə, biz özümüz də bilirik ki, bu ərazidə heç bir hərbi obyekt yoxdur. Sadəcə Ermənistan ordusu cəbhədəki məğlubiyyətin əvəzin çıxmaqdan ötürü bu mülki əhalini atəşə tutmaqda davam edir. Bildiyiniz kimi dünən və bugün təkcə Bərdə yox, Ağdam və Tərtər, eləcə də Ağcabədi rayonu ərazilərinə də müxtəlif çaplı raketlər atılmışdı. Hətta Tərtər rayonu ərazisində 4 simes atılmışdı. Biz hələ ki, bura düşən raketin hansı olduğunu dəqiqləşdirə bilmirik. Bu barədə yalnız müvafiq qurumlar xəbər verir. Bağlantıda hər hansı problem yarandı. Təşəkkür eləyirik. Bizimlə bağlantıda Şöhrət Eyvazov idi. İctimai Televiziyanın Qarabağ müxbiri idi. Hadisə yerindən bizə xəbər verdi. Hikmət Hacıyev öz Twitter hesabında yazıb ki, Ermənistan Bərdədə dinc əhaliyə qarşı qadağan olunmuş kasetli smeç raketi istifadə eləyib. Nəticədə həm də 2 yaşlı körpə qız həlak olub deyə bildirir. Təəssüflər olsun, amma yenə də deyək, bizim müzəffər ordumuz irəliləyir, düzdür, ateşkəs rejiminə baxmayaraq, Ermənistan təxribatı tərəfindən ateşkəs rejiminə riayət olunmur, biz də əlbəttə ki, müvafiq. Zətən onlar hər dəfə humanitar ateşkəs rejimini, mülkü əhalini, dinc əhalini raket ateşinə tutmaqla pozurlar. Bəli, hüququmuzdan istifadə edərək əlbəttə ki, biz də cavab edik, amma hörmətli izləyicilərimizin yadındadır Gəncəyə. Niyə raket attılar sonra? İkinci raketi niyə attılar? Çünki ölkə başçısı demiş ki, deyəsən elə bugün ərzində bizim müzəffər ordumuz çox qəşəng onları qovur və çox güman ki, yaxın günlərdə, bəlkə də saatlarda xoş xəbərlər eşidərik elə bu studiyada. Nicat müəllim, üzr istəyirik, yarımçıq kəsdiyi fikrinizi, buyurun. Allahdan rəhmət diləyirəm, yaxınlarına səbir diləyirəm, vəfat edənlərin və şəhid olanların. Ümumiyyətlə, Azərbaycanda möhtərəm cənab prezidentin rəhbərliyi ilə bu vaxta qədər aparılan həm müdafiə siyasəti, o cümlədən iqtisadi siyasət birbaşa bugünkü günlərimizin zəfərini yaşamağı hesablanmışdır. Azərbaycanın həm ümumi sərvət yığımı, həm bu vaxta qədər dayanıqlı iqtisadi inkişafı bugün müharibə dönəmində Azərbaycan iqtisadiyyatına özünüz də görürsünüz ki, heç bir demək olar ki, əhalidə hər hansı bir ciddi təlatümlər, ya pul məzənnə siyasəti olsun və yaxud digər iqtisadi aspektlərdə olsun, hər hansı bir problem yaranmır. Təbii ki, pandemiya dövründə iqtisadiyyatda müəyyən zəifləmələr oldu. Bu, obyektiv səbəblərdən olan bir məsələlərdir. İqtisadi artımdakı zəifləmələr. Amma siz dünyanın bir çox və tarixi müharibələrə baxsız, fikir versəz, görərsiniz ki, hər bir müharibə həmin ölkədəki iqtisadi aktivliyə birbaşa çox pis bir ziyanlar vurur. Həm məzənnə siyasəti olsun, həm biznes fəaliyyətində məşğul olanları olsun. Amma Azərbaycanda dayanıqlı makroiqtisadi və maliyyə mühiti, o cümlədən iqtisadi inkişaf və iqtisadi hər tərəfli iqtisadi inklüziv siyasət onu özündə ehtiva edir ki, hal-hazır ki, müharibə şəraitində bizim milli ordumuz iqtisadiyyatımızın töhvəsi uğrunda çalışır. Çünki müharibələr adına iqtisadi ziyan vurur, amma Azərbaycan ordusunun qalibiyyətləri iqtisadiyyata xeyir gətirir. Çünki hər dəfə yeni ərazilər bizim yeni resurslarımıza, çıxışlarımıza artırır. Hər dəfə yeni ərazilərin işğaldan azad olunması bizim bu vaxta qədər istifadə eləyə bilmədiyimiz və əlimizin çatmadığı bu resurslara, bura həm qızıl ehtiyatları daxildir, həm mis ehtiyatları daxildir, həm mərmər daxildir və digər mədən sənayesi daxildir ki, birbaşa artıq bizim bundan sonra bu resurslara çatanlığımız təmin olunacaq. Çünki qeyd eləmək istəyirəm ki, işğaldan azad olunan rayonlar, bura Zəngilan, Cəbrayıl, o cümlədən Qubadlı, indi biz deməli Kəlbəzar, Laçın istiqaməti ilə bağlı xoş xəbərlər də eşitdik cənab prezidentdən. Sırf deməli Kəlbəzar, Laçın iqtisadi rayonu digər iqtisadi rayonlardan mədən sənayesinin, mineral resursların çoxluğu ilə xüsusilə fərqlənir. Yəni, bizim qızıl ehtiyatlarımız, mis ehtiyatlarımız əsasən və digər ehtiyatlarımız bu regionda, bu zonada daha çox formalaşmışdır və bu vaxta qədər də Azərbaycanın, bilirsiniz ki, kifayət qədər təbii sərvətləri var, bu təbii sərvətlərdən biz hər tərəfli istifadə edirik, amma
bu mineral resursların, mədən sənayesinin bir çox hissəsinin Dağlıq Qarabağ ərazisində yerləşməsi və uzun illər işğal altında olması bizim resursları çatanlığımızı azaldırdı və Ermənistanın işğalçı siyasəti nəticəsində onlar iqtisadi cinayətçılıqla məşğul oldular. Bilirsiniz ki, bundan yaxın Bu vaxta yaxın biz iqtisadi islahatlar tərəfindən belə bir yazı məqalə Avropa mətbuatında, Rus mətbuatında çıxdı ki, Ermənistan orada müxtəlif şirkətlər vasitəsilə Kəlbəcərdəki qızıl yataqlarını, mis yataqlarını istismar edirdilər. Öz yerli şirkətləri və hər hansı bir offshore şirkətlər vasitəsilə daxil olub və həmin sərvətlər deməli talanlıqdan sonra heç Ermənistan əhalisi arasında da inklüziv şəkildə bölüşdürülmürdü. Hər hansı bir xarici ölkəyə həmin sərvətlər aparılırdı. Bu da birbaşa olaraq iqtisadi cinayətkarlıq predmetiydi. Və biz həmin yazıda da bildirdik ki, hər bir ölkənin bir iqtisadi cəhətdən inklüziv inkişafı var. Bu inklüziv inkişaf qazanılan sərvət və gəlirlərin əhali arasında ədalətli şəkildə bölüşdürülməsindən ibarətdir. Yəni Ermənistan işğalçılıq siyasət nəticəsində həm bizim təbii sərvətlərimizi talamaqla iqtisadi cinayətkarlıqla məşğul olub, həm ondan qazanılan pul sərvət müxtəlif heç Ermənistan arasında da deyil, müxtəlif ölkələrə aparılıb və bu da iqtisadi cinayətkarlığın bir hissəsidir. Və mən sonda bir məsələni qeyd etmək istəyirəm ki, Ermənistan dünyada mədən deməli sənayesi ixracatçısı kimi tanınan ölkələrdən biridir. Yəni belə bir ad formalaşdırıblar. Mis və qızıl ehtiyatlar. Ermənistanın ixracında əsas hissə mədən sənayesinin qızıl, mis və digər qiymətli daşların hesabına düşür. Və biz Ermənistan ərazisinin, yəni bizim qədim Azərbaycan torpaqlarına fikir versək, Ermənistan bir çox hissəsini orada hasil edir və bunu Rusiya Federasiyasına və Avropa Birliyi ölkələrinə ixrac edirlər. Və biz fikir versək, görərik ki, və müxtəlif təbii sərvətlərin deməli, tədqiq edən mütəxəssislər bildirirlər ki, Ermənistan hal-hazırki ixracatı o qədər mümkün potensiala uyğun deyil ki, onlar ixracla məşğul olsunlar. Buradan belə bir proqnoz və yüksək ehtimal ortaya çıxır ki, Ermənistan bizim təbii sərvətlərimizi, qızıl olsun, mis olsun, mərmər olsun, digərlərini talayaraq Ermənistan ərazisinə Ermənistan mənşə özəlliyi vurduraraq, yəni ekspertiza edərək, yəni mənşəsini dəyişdirərək həmin ölkələrə ixrac edirdilər və bundan gəlirlər qazanırdılar və bəziləri də heç demək olar ki, ölkə ərazisinə daxil olmurdu. Bu, Avropa qanunvericiliyinə, Avropa Birliyinin direktivlərinə və birbaşa qanunvericiliyinə zidd addımdır və Avropa qanunvericiliyində də qeyd olunub ki, əgər hər hansı bir ölkə ixrac etdiyi məhsulun mənşəyini dəyişdirərsə və Avropa Birliyi və Avropa ətrafı ölkələrə göndərərsə, həmin ölkəyə həmin resursdan bağlı sanksiya tətbiq olunacaq, ticarət sanksiyalarından ibarətdir. Və bu təbii ki, Ermənistanın qanunsuz olaraq Azərbaycan torpaqlarından istifadə edib özünə sərvət toplamasına gətirib çıxardacaq. İndi artıq bilirsiniz ki, Zəncilan rayonunda bizim qızıl mis yataqlarımız var. Vecinəli yatağıdır. Bu vaxta qədər onun müəyyən potensialı da Sovet İttifaqı dövründə və o vaxtki dövrlərdə proqnozlaşdırılmışdı. Bu gün də proqnoz uyğundur və artıq adiyyatı, mandatına uyğun orqanlar tərəfindən qiymətləndiriləcək. Və biz, yəni, proqnoza uyğun olduğunu bugün necə əmin ola bilirik? Biz bu gün əmin deyilik, çünki bu sərvətlər artıq qiymətləndirilməlidir. Biz ümid edək ki, o sərvət ən azı müəyyən bir hissəsi qalıb, amma istənilən halda biz həmin sərvətlər Ermənistan tərəfindən çox pərakəndə şəkildə istismar olunurdu. Yəni, bunun nizam intizamı gözlənilmirdi və pərakəndəlik də ona gətirib çıxardı ki, biz deməli, Müdafiə Nazirliyinin video sujetlərinə fikir versək, görərik ki, Ermənistan bu vaxt müddətinə qədər, 30 il müddətində də hər hansı bir, belə deyək, qanuni şəkildə bir iş görə bilməyib. Yəqin ki, onlar orada fəaliyyət göstərən şirkətlər də başa düşürdülər ki, burada daimi şəkildə qala bilməyəcəklər. Onun üçün pərakəndə fəaliyyətlə məşğul olurdular. Biz indi artıq, indidən demək tezdir, amma belə proqnozlaşdırılır ki, o sərvətlərin təbii ki, bir hissəsi talanıb. Bu artıq Azərbaycan dövlətinin nəzarəti altındadır. Müəyyən qiymətləndirmələrdən sonra biz gələcəkdə Ermənistanın mədən sənayesindəki ixracatın azalmasını və Azərbaycanın artıq neft, qaz və digər
deməli sərvətləri ilə paralel olaraq mədən sənayesinin də xarici ölkələrə ixracını biz müşahidə edə biləcəyik. Müsəlli, çox maraqlı bir faktı istəyirəm diqqətinə çatdırım. Rəhmətli akademik Ziya Bünyadovun bir maraqlı məqaləsi var Kəlbəcər Qızıl Yatağı ilə bağlı. Deyir, hələm 50-ci illərdə Ermənistan Yerevan yeganə ölkə idi ki, hansının ki birbaşa Beyrutla təyyarə mübadiləsi var idi. Yəni birbaşa Yerevan ancaq Beyruta uça bilərdi. Yəni icazə almadan ölkə xaricinə uça bilərdi və həmin illərdən hətta bizim qızıl yataqlarımız o ölkələrə qeyri-qanuni daşınırdı. Və o vaxt Ziya Bünyadov müəyyən bir sual vermişdi ki, bəs niyə görə ancaq o qızıl yataqların ətrafında erməni mütəxəssislər işləyir? Qoy azərbaycanlılar da işləsin də. Gözəl bir cavab olmuşdu o vaxt ki, nə fərqi var? Onsuz da burdan qazanılan pul ümumi bir cibə gedir. Ha ermənilər işlədi, ha Azərbaycanlılar işlədi. Amma çox ciddi fərqi var. Bəl, və zaman kosmopolit göstərdi rəhbərlər o dövrün ölkə başçısı dediyi kimi, əşi nəyimə lazımdır, bir daha bu sualı verməyim, siyasəti ilə başından eləmişdi. Siz artıq bilirsiniz, gözür istəyirəm, daş kəsəndə qızıl yataqları ilə bağlı və digər mədən resursları ilə bağlı hər hansı bir işlər apardır, doğrusu iqtisadi fəaliyyət aparılır Azərbaycan dövlət, müvafiq dövlət şirkət tərəfindən. Artıq qarşıdakı müddətdə işğaldan azad edildikdən sonra və qiymətləndirmələr apardıqdan sonra Azərbaycan dövlətinin və özəl sektorunda investisiyalar ilə bərabər şəkildə həmin təbii resurslar təbii ki hasil olunacaq və Azərbaycan həmin resursları öz sərvət yığımına daxil edəcək və təbii ki bu da ölkəmizin gələcək iqtisadi inkişafını, hər tərəfli inkişafın töhfəsini verəcəkdir. Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin şöbə müdiri Qabil Əbdüləliyev studiyamızdadır. Qabil müəllim, sizin qurumun görəcəyi işlər nədən ibarətdir? Niyə siz zərərlərin hesablanmasından danışmıram? Çünki yeni qurumdur və məsəl üçün Sovet vaxtı qiymətləndirilmişdir deyə bilirik, amma Sovet vaxtı artıq sizin qurumun bir Sovet tarixi yoxdur. Yeni işlər nələr görəcəksiniz? Çox qürurla hiss edirik ki, artıq işğal olmuş ərazilərimizdə quruculuqdan danışırıq və təbii ki, Müzəffər Ordumuz, Ali Başkomandanımızın rəhbərliyi ilə əgər bu qüruru bizə yaşadıbsa, biz də bunun davamı olaraq quruculuq işləri ilə məşğul olmalıyıq. Onu qeyd edeyim ki, qabağımızda çox ciddi işlər durur. Bu işlərin başlıcası odur ki, o ərazilərin, o şəhərlərin, kəndlərin sakinlərini öz evlərinə qaytarılsın, hansı ki bu saat yoxdur. Orada onlara yaşayış şəraiti düzəldilsin, məşğulluq üçün müəyyən işlər görülsün ki, əhali məşğulluğu olsun. İqtisadiyyat qurulsun ki, birinci növbədə qida istehsal olunsun və onu adamlar təmin olunsun və ölkəmizin iqtisadi potensialına verəcəyi tövbə bərpa olunsun, hansı ki 30 illik yoxdur. Bir neçə rəqəm demək istəyirəm ki, bizim işğalda olan ərazilərimizin Azərbaycanda qida təchizatı sistemində, kənd təsərrüfatının inkişafında çox böyük rolu var. Xüsusən heyvanlarının inkişafında. Azərbaycan Respublikasının malik olduğu yaylaqların 30% bu ərazidə yerləşir. Siz təsəvvür edin ki, o 30% indiyə qədər yoxdur və o 30%-in yükündə Respublikamızın digər əraziləri görükür ki, bu da istehsalına qədər geri salır və s. Bu ərazilərdə böyük kənd təsərrüfatı istehsalı qeyd elədim ki, potensialı mövcuddur. Və qida təhlükəsi nöqtəyi nəzərindən də bu qida təhlükəsliyi sistemində qida zənciri deyilən bir anlayış var. Yəni bu qida zəncirinin birinci həlqəsi torpaqdır, sonuncu həlqəsi bizim süfrələrimizdir. Və biz bu işğaldan azad olunan ərazilərdə bizim ordumuzun Müdafiə Nazirliyinin çəkdiyi videolar göstərilir. Gördüyümüz kimi orada hər şey yerinə yeksandı, heç nə yoxdur. Ona görə biz də həm istehsalda, həm qida təhlükəsizliyinin təmin olunmasında elə birinci həlqədən başlayacaq. Bundan sonra ilkin istehsal, toptan satış, pərakəndə satış və s. bütün mərhələlər ardıcıl qurulacaqdır. Qida təhlükəsizliyi agentliyinin fəaliyyət göstərdiyi bir neçə ildə artıq tamamilə yeni ənənələr və ölkənin hazırki iqtisadi siyasətinə uyğun olaraq yanaşmalar tətbiq olunur. Bu da ondan ibarətdir ki, bu qida zəncirinin bütün mərhələlərində, yəni torpaqdan başlayaraq düz süfrəyə qədər bütün ərazi sahələrdə, bütün mərhələlərdə qidanın təhlükəsizliyi təmin olunsun. Qeyd elədim ki, burada birinci istehsalı yaratmaq lazımdır. Yəni, qabaqcan ərzaq olmalıdır ki, sonra da onun təhlükəsizliyi təmin olunsun. Şübhəsiz ki, burada həm
mallarlığın inkişafı, həm qoyunçuluğun inkişafı və həm də arıçılığın inkişafı önə çəkilməlidir. Və daha çox fikrimizcə üstünlük verilməlidir ki, əhalinin kütləvi olaraq məşğulluğunu təmin eləmək üçün xırda ailə təsərrüfatlarının yaradılmasından istifadə olunsun. Bu təcrübə artıq Respublikamızda var. Və digər Respublikanın digər ərazilərində əgər bir ənənəvi çatışmazlığı düzəltməkdən, bərpa eləməkdən söhbət gedirdisə, artıq bizim yeni yanaşmalarımızla orada elə qurulan iş çox modern qurulacaq. Həm istehsal sahəsi, həm emal sahəsi, daşınma və s. Və müxtəlif növ məhsullar, deyək ki, xüsusən ət istehsalına bu regionlar böyük tövbə verə bilər. Və onu da qeyd eləmək lazımdır ki, bu coğrafi, təbii coğrafi şəraitinə görə burada istehsal olunan məhsullar imkan var ki, tam yüksək səviyyəli ekoloji təmiz məhsullar qrupuna aid olsun. Ona görə ki, böyük yem bazası var, təbii otlaqlar var və həmin otlaqların hesabına da saxlanılan bəslənilən heyvanlar yüksək səviyyəli məhsullar verəcəklər. Bir kiçik tarixi arayış deyim, xüsusən arıçılıq barədə ki, Azərbaycan Respublikası bütün dünyada məşhur olan Bozdağ Qafqaz arı cinsinin vətənidir. Rusiyada və hətta Avropa ölkələrində bir sıra arı cinslərinin formalaşmasında bu cins istifadə olunub. Bu cinsin yetişdirilməsi başlayıb Qarabağdan, yəni Ağdərə rayonu ərazisində və Xankəndi ətrafında bu arını yetişdirmə yerləri olub, xüsusi təsərrüfatlar olub. Bundan sonra Quba rayonunun Qonaqkənd hissəsində və Daşkəsən rayonunun Qabaqtəpə kəndində, indi Qabaqtəpə ekotipi ilə deyilən bir arı tipi də var ki, yəni bunu deməklə mən onu qeyd eləmək istəyirəm ki, arıçılığı inkişaf elətdirməklə həm də bu tarixi ənənəni ora qaytara bilərik. Biz devam edeceğiz bu istiqamette söhbətimizə, ama hele ki bir bağlantımız var. Bərdə ilə biraz önce bağlantı qırıldı. Bizimle bağlantıda İctimai Televiziyanın müxbiri Şöhrət Eyvazov olacaqdı. Şöhrət, söz sizdədir. Bəyəklər, biraz az tələsi informasiya verdi. İndi daha etraflı məlumat vermək istəyirəm. Demək, artıq orada əlaç olanların ad familiyaları məlum olub. Ofeliya Cəfərova Mikayıl qızı 1969 təvəllüddü. Aybəniz Əhmədova 1959 təvəllüddü. Və bunların arasında az yaşlı bir qız uşağı var. 8 yaşlı Aysu Rövşən qızı İskəndərova, təəssüflə bildirirəm. Eləcə də Etibar Baxşəliyev, Xəlil oğlu. Bu bərdədə video operator işləyirdi. Biz bunu tanıyırdıq, yaxından tanıyırdıq. Çox təəssüf edirik. 82 təvəllüddü bu da. Və eləcə də yaralılar var. 7 yaralı var. Onların da arasında ağır, orta vəziyyətdə olanlar var. Allahdan da onlara şəfa diləyirik. Bildirmək istəyirəm ki, indicə məlumat aldıq ki, təkcə Qara Yusuflu kəndinə deyil, ətraf kəndlərə də mərmilərdən mərmi düşübdür, Alpoğuz kəndinə və digər kəndlərə. Bu barədə də yəqin müvafiq qurumlar ətraflı məlumat verəcəklər. Görsənən budur ki, Ermənistan ordusu cəbhə xəttindən kifayət qədər aralda yerləşən Bərdəni atəşə tutmaqda məqsədi bütün Azərbaycan əhalisini təşvişində salmaqdır. Heç birinci Qarabağ savaşında bura mərmi düşməmişdi, aprel döyüşlərində də həmçinin. Sadəcə indi necə ki Mingəçeviri, Gəncəni və digər Bakının ətrafını atəşə tutmaq istəyən düşmən yenə bu tərəfləri də Qarabağın digər Aran bölgəsində atəşə tutmaqla insanları təşvişində salmaq niyyətindədir. Biz bəyək orada rəhmətə gedənlərin birinin atasından müsahibə aldıq, amma o da bildirir ki, bir gözü ağlaya-ağlaya bildirir ki, bütün bu hadisələr xalqımızın döyüş ruhunu sarsıda bilməz. Əksinə, onlarda düşmənə nifrəti daha da artırır. Eləcə də bundan qabaq biz bugün Tərtər istiqamətində də atılan 4 smerç raket haqqında məlumat vermişdik. Bura düşən raketin kalibri haqqında ətraflı məlumatımız yoxdur, amma görsənən budur ki, 300 mm-dən böyükdür. Həm burada məqsəd həm uzaq məsafədən atmağı təmin etməkdir. Çünki artıq Ermənistan ordusu cəbhə xəttindən aralaşdığına görə kiçik minatanlardan, orta çaplı artilleri qurularından mülki əhalini atəşə tuta bilmir, həm də daha çox tələfat vermək, daha çox itki vermək məqsədi iləndir. Gördüyümüz ərazidə evlərin çoxunun dam örtüyü sıradan çıxmışdı, şüşələr, pəncərə şüşələri qırılmışdı, lakin ən çox, ən əsas, əlbəttə ən böyük itkimiz insan itkisidir. Xatırladım, yenidən 4 Qara Yusuflu kəndinin atəşə tutmağı nəticəsində 4 mülki vətəndaşımız şəhid olub.
7 nəfər isə yaralıdır. Hələlik bu qədər. Ətraflı məlumatı yəqin ki, növbəti xəbərlər buraxışlarında verəcəyik. Aha, Şöhrət, biz veriliş vaxtı xəbər tutduq bundan. Ola bilər bəzi məqamlardan xəbərimiz yoxdur. Yəni, bizim üçün biraz absurd gəldi ki, ateşkəs rejimində və dinç əhaliyə yenidən mi Ermənistan tərəfi belə addım atar mı? Görünür ki, davam edir bu onların xisləti. Şöhrət, bu... Hara düşüb, evə mi, mənzilə mi düşüb, ölən adamlar bir ailənin üzvləridir mi, yoxsa yaralananlar və ölənlər yan-yana evlərdə yaşayırdılar? Bir, o barədə zəhmət olmasa qısa məlumat verin. Təəssüflər yenə də ara kəsildi. Amma irəliyən dəqiqələrdə yəqin ki, ətraflı məlumat alarıq. Və biz əminik ki, Azərbaycan ordusu heç bir vətəndaşımızın qanını yerdə qoymayacaq, layiqli cavabı verib. Aha, Şöhrət, Şöhrət, eşidirsiniz mi bizi? Bu sahədə əlavə məlumat vermək istəyirəm ki, demək, xatırladım ki, ilk dəfə eşidənlər üçün bugün saat 16:40 radələrində Bərdənin Qara Üstlü kəndi ateşə tutulub. Cəbhə xəttindən kifayət qədər aralda yerləşən bir yaşayış məntəqəsidir. Bildirmək istəyirəm ki, bu yaşayış məntəqəsində heç bir hərbi obyekt yoxdur. Biz özümüz də bilirdik. Və ilk sualımız da yerli sakinlərə bu oldu. Ərazi yalnız mülki əhalinin yaşadığı yaşayış məntəqəsidir. Bundan başqa daha bir bayaqları xəbər verdiyim kimi başqa bir mərmi də Bərdənin digər kəndinə düşüb. Ümumiyyətlə, dünən və bugün Tərtər istiqamətində 300-dən çox mərmi atılmışdır. Amma Bərdəyə bugün ilk dəfə atıldı və belə bir ağır nəticələrə səbəb oldu. Təşəkkür edirik. Bizimlə bağlantıda İctimai Televiziyanın əməkdaşı Şöhrət Eyvazov idi. Hadisə yerindən bizə xəbər verirdi və bir daha xatırlatmaq istəyirik ki, düşmən tərəfi bu dəfə yenə döyüş bölgəsindən kifayət qədər aralı olan Bərdənin kəndlərinə və heç bir hərbi obyektin olmadığı əraziyə, dinç əhaliyə atəş açıb, raket zərbələrinə məruz qalıb insanlarımız və xüsusi olaraq vurğulamaq istəyirik ki, bu növbəti dəfə humanitar atəşkəs rejimini, özlərinin maraqlı olduqları humanitar atəşkəs rejimini pozma cəhdləridir. Şöhrət bizimlə bağlantıdadır. Buyur Şöhrət, əlavəniz var. Səs gəlmir amə. Şöhrət, biz sizə eşidirik. Yax, gəlirdin. Müdafiə Nazirliyinin tövsiyəsinə görə, səhv etməliksə, dağıdılan yerlərində... Şöhrət, eşidirsinizmi bizi? Aha, dinç əhaliyə saldırı, atəşkəs rejiminin elan olunandan sonra yenə də ənənəvi olaraq bunlar öz işlərinə davam edirlər. Bunu artıq heç kimdən gizlədə bilməyəcəklər. Bütün dünya faktlar yığılır, faktlar qeydə alınır, Müdafiə Nazirliyi tərəfindən, lazımi strukturlar tərəfindən və bir-bir təqdim olunacaq beynəlxalq ictimaiyyətə əminik. Və bu artıq... Mülki əhalinin atəşə tutulmasının ilk günü deyil, biz təkcə son bir ay ərzində yaşadıqlarımızı sadalayırıq və biz ümumiyyətlə son 32 il ərzində yaşadığımızı sadalaya bilərik ki, onların ilk dəfə atəş açarkən dünyasını dəyişən Əli və Bəxtiyar bizim bu savaşda verdiyimiz ilk şəhidlərimiz də elə mülki şəxslər idi. Eləcə də bugün yenə 4 nəfər dünyasını dəyişib ki, onların içində biri az yaşlıdır. Çox təəssüf edirik yaralılarımıza, şəfa diləyirik. Biz yeni xəbərlər olduqca yenə bağlantı ilə Şöhrətdən soruşacaq. Hələ ki studiyamızdayıq, hələ ki qonaqlarımızla mövzuya davam edirik. Biz görürsünüz, baxmayaraq ki, humanitar atəşkəs imzalanıb, biz həqiqətən vandal olan bir qonşuyla, bir düşmənlə üz-üzəyik. Bu 32 il ərzində, bu işğal altında saxladığı ərazimizin 28 il ərzində o qədər yerlə yeksan eləyib, o qədər torpaqlarımızı xarabazara çevirib ki, həqiqətən bir az öncə də qonaqlarımız dedi ki, bizi qarşıda çox işlər gözləyir. Çünki quruculuq işləri kifayət qədər xeyli zaman alacaq, daş-daş üstə qalmayıb. Buyurun. Doğrudan da belədir. Azad olunmuş o bölgələrdə olan videolara baxarkən, biz hamımız şahid oluruq ki, bu erməni qəsibkarları vandalizmin olmayan bir sifətini göstəriblər. Bütün obyektlər demək olar ki, burada dağılıb. Olan bir-iki dənə də qalan hansısa tikillər, bunlar hərbi təyinatlı özləri üçün istifadə etdikləri bir tikillərdir. Ona görə də
bu bərpa dövründə bizi doğrudan da böyük işler gözləyir. İndi burada həmkarlarım həm kənd təsərrüfatının bərpa olunmasından, mədən sənayesinin bərpa olunmasından və təhsil sahəsindən hər bir sahəni, hər bir obyekti bərpa olunmalıdır. Və bunun da həyata keçirilməsi üçün ölkəmizdə əlaqələndirilmiş kompleks yanaşma şəklində addımlar atılması gözlənilir və bu şəkildə fəaliyyətimiz həyata keçiriləcək. Ona görə ki, burada indi Vasif Məmdə qeyd elədi ki, o mədəni obyektlərimizin qiymətləndirilməsi aparılmadan, sabah onun bərpası və yaxud da ki, qorunub saxlanılması yerinə yenisinin tikilməsi, ora tutaq ki, turizmin inkişafı üçün Qarabağ bölgəsinin, necə deyərlər, hər bir qarışı belə baxanda əlverişli bir məkandır. Hətta orada indi burada qeyd olundu, həmkarlarımız qeyd eləyir. Məsəl üçün, Qarabağın torpağı indi belədir ki, uşaq olanda mən oralarda olduğuma görə yəni ki, təsəvvürüm var. Oranın havasından tutmuş hər bir bitkisinə qədər özü tutar ki, elə bizə bu, necə deyərlər, o dərman bitkilərinin yetişdirilməsi və yaxud da ki, onların bazara çıxarılmasına böyük tövbəsi ola bilər. Digər bir verilişdə iştirak edərkən orada qeyd olunurdu ki, kənd təsərrüfatının özündə indi. Burada heyvandarlıq qeyd olundu, ancaq bunun üzümçülüyü var, taxılçılığı var, digər sahələri var. Yəni, bunlar hamısı bizi gözləyir və hər bir sahədə deməli, bu işlər görülməlidir. Mən həmkarım Nicatın dediyi sözlərə dəstək olaraq onu bildirim ki, bilirsiniz ki, bizim bu Azərkosmos, bizim o necə deyərlər, yenin, sətinin monitoringini edən bir peykimiz var. Bu peyk vasitəsilə həmin bölgələrdə indiyənə qədər aparılmış o yağmalama prosesi, bizim sərvətlərimizin necə deyərlər, nə cür zəbt olunması prosesini peykdən çəkib və biz bunu Xarici İşlər Nazirliyi ilə birlikdə bu dünya ictimaiyyətinə çatdırılmışdı. Burada orada bizim təkcə bu necə deyərlər, mədənlərimiz yox, adicə elə meşələrimizin qırılması həyata keçirilmişdi. Yəni ki, bu onu göstərir ki, bizim orada görəcək işlərimiz çoxdur. Yenə də mən öz sahəmizə qayıdıram ki, bəyək biz rabitədən danışdıq, ancaq indi istəyərdim keçək bir nəqliyyat sahəsinə. Bəli. Biliriz ki, artıq ilk yolların salınması başlanılır. Ancaq indi bir məqamı da qeyd edeyim, sonra keçim bu nəqliyyat sahəsinə. Hətta bizim o su qovşaqlarımız ki, hansı ki, işğaldan azad edilib, istər Xudafərin, istər orada Qız Qalası, deməli, qovşağımız var. Su qovşağının özündə olan qovşağımızın gələcəkdə nə cür bizə imkanlar açacağı, yəni ki, o bölgələrdə yerləşən rayonlarımızın əkin becərməsi üçün nə cür tövbəsi olacağını təsəvvür eləyəndə doğrudan da iqtisadiyyatımızda artım gözlənilir. Ən əsası da bu quruculuğun özü biznes fəaliyyətin, həmin bölgələrdə biznes fəaliyyətin əhalinin ora köçəcək olan deməli, vətəndaşların ilk növbədə işlə təmin olunmasına xidmət eləyəcəyi, özləri özəlləri ilə obyektlər tikəcəklər. Və bizim rabitəçilərlə indi söhbət eləyəndə bunlar ora böyük bir məmuniyyətlə qayıdıb yenə rabitə obyektlərində işləməyi arzulayırlar. Və güman eləyirik ki, nəqliyyat sahəsində də bizim orada bilirsiniz ki, bu sərhəd xətti boyunca vaxtı ilə bir dəmir yolumuz olub, hansı ki, Naxçıvana bizi birləşdirirdi. 108 kilometr olan məsafə erməni işğalında olub. Hal-hazırda rəşadətli ordumuz o hissəni azad etdi və onu, bəli. Elmir müəllim, biz quruculuqla bağlı, baxın, danışırıq hal-hazırda. Elə çıxır ki, biz quracağıq orada, hər şeyi bərpa edəcəyik. Ölkə başçısı çox gözəl dedi ki, eyb yox, hər şeyi bərpa edəcəyik. Cocuq Mərcanlı buna nümunədir, amma biz quruculuqdan danışdıqca onlara mənəvi zərbə endiririk. Onlar isə yenə də erməniyə xas bax, Bərdəyə endirdikləri zərbə tipində zərbələr endirirlər və necə deyərlər, dinc əhaliyə saldırırlar, kör-kör-gör-gör, ateşkəs rejimində və bu sözsüz ki, cavabsız qalmayacaq. İstərdik ki, hamınızdan bununla bağlı insani bir nəzər nöqtəsi alaq, yəni buna bir sizin yanaşmanızı alaq, necə ola bilər axı, niyə bunu etsinlər? Məhbət xanım, buyurun. Bilirsiniz, mən bir balaca mövzuya başqa yöndən yanaşmaq istərdim. 20 yanvar faciəsi zamanı qətlə yetirilən şəhidlər arasında Larisa və İlqar xüsusi, belə deyim sizə, xüsusi həssaslıqla anılır o uşaqların xatirəsi. Çünki məhz o uşaqların ölümü
bu faciyenin qəddarlığını göstərir, düşmənin amansızlığına bir işarədir. Eyni zamanda Xocalı faciəsi zamanı da qətlə yetirilən uşaqları, o video süjetlərə biz baxanda mənə elə gəlir ki, hər bir insan milliyyətindən, dinindən, irqindən asılı olmayaraq o süjetə və o kimi hadisələrlə üz-üzə gələndə müharibənin amansız üzünü, qəddarlığını görür və bunu pisləyir. O cümlədən də hazırki müharibədə də bilirsiniz, döyüş meydanından çox-çox uzaqlarda yerləşən, dinc əhalinin yaşadığı mülki əraziyə saldırı etmək, hücum etmək, bu yenə də düşmənin amansızlığına, üzr istəyirəm bu ifadəmə görə, onun vicdansızlığına bir işarədir. Çünki beynəlxalq hüquq, o cümlədən hərbi normalar, müharibənin aparılması qaydaları belə bu müharibədə düşmənin mənfur üzünü göstərir. Və mən düşünürəm ki, əlbəttə bu mənada bəlkə də bugün susanlar çoxdur. Müharibəyə laqeyd kənardan baxıb bizi izləyənlər çoxdur. Amma əminəm ki, bu insanlar bizi izləyən siyasi rəhbərlər, dövlət başçıları, istənilən millətin sıravi nümayəndələri susmaqlarından asılı olmayaraq qəlblərində onların da o inilti var. Çünki bu, bilirsiniz, bu müharibənin, necə deyim, torpaq uğrunda mübarizənin acısını günahsız insanlardan almaq olmaz. Yaxşı, Qarabağ müharibəsi zamanı biz, birinci Qarabağ müharibəsi zamanı biz dedik ki, onların məqsədi torpaqları işğal etmək idi. Buna görə insanları yaşadıqları yurd yuvalarından qovurdular ki, torpağı zəbt eləsinlər, özlərinə aid olmayanı ələ keçirsinlər. Amma indiki müharibədə həqiqətən də həmin ərazidə bir azərbaycanlı belə yaşamır, cənab prezidentin də qeyd etdiyi kimi. Və bugün düşmən döyüş meydanında bizim müzəffər ordu ilə mübarizə aparmağa gücü yetmədiyindən... Məhbət xanım, şöhrətin bizə yenə də deyiləsi sözləri var. Çox üzr istəyirik. Görək, əlavə məlumat nə var, sonra davam edəcək. Şöhrət söz sizdədir. Təəssüflər olsun, texniki səbəblərdən alınmadı. Çünki çox vacib şöhrətin bizə və ictimaiyyətə deyəsi yeni məlumatları var idi. Ümid varıq ki, irəliyən dəqiqələrdə... Bağışlayın. Biz yarımçıq kəsəsi olduq, biz ümumiyyətlə mövzunu dəyişəsi olduq. Niyə? Çünki biz hələ hansı işləri görəcəyik, bu barədə danışmağa çox vaxtımız olacaq. Amma məhz bugün Bərdədə baş verən hadisə istər-istəməz verilişimizin mövzusunu dəyişir bu istiqamətə. Çünki biz canlı olaraq hadisə yerindən tamaşaçıya da məlumat verməliyik ki, əslində nə baş verir. Buyurun. Bilirsiniz, mən bir daha bunu təhsillə bağlamaq istəyərdim. Hətta bugün baş verən hadisəni belə təhsillə və qarşıda görəcəyimiz işlərlə əlaqələndirmək istəyərdim ki, bugün biz uşaqlara çox həyatda humanizm nümunəsindən çox misallar gətiririk. Eyni zamanda vətənpərvərlik hissini uşaqlarda aşılamağın vacibliyini, əhəmiyyətini başa düşərək bu mövzuya da çox geniş yer ayırırıq təhsilin məzmununda. Bu təsadüfü deyil, çünki hər bir millətin milli kimliyini məhz onun vətənpərvərlik hissi formalaşdırır. Milli kimlik hissi vətənə olan münasibətdən, torpağa olan münasibətdən keçir. Və bugün ölkəmizdə bizdə aparılan bu müharibə, müzəffər ordumuzun günbəgün əldə etdiyi qələbə, onun döyüş hazırlığı, əskərlərimizin igidcəsinə, qəhrəmancasına torpaq uğrunda canlarından belə keçməyə hazır olduqları bizim həqiqətən də bir millət kimi vətənpərvər olduğumuza çox ciddi bir sübutdur. Bunu artıq səsləndirməyə, deməyə, bəlağətli sözlərə, ifadələrə ehtiyac yoxdur. Biz elə öz ordumuzun nümunəsində, əskərlərimizin nümunəsində, hətta mülki vətəndaşların, sıravi vətəndaşların ordu sıralarına yazılıb, cəbhədə mənfur düşmənlə vuruşmağa hazır olmasında belə bunu görürük ki, nə qədər millətimiz vətənpərvər millətdir, nə qədər öz torpağımıza dəyər verən millətdir. Amma eyni zamanda qarşıda duran öhdəliklərdən biri də təhsilin məzmununa yeni baxışdır. Biz dünənə qədər
məğlub edilmiş bir xalq idiq və Qarabağ müharibəsinin məğlubiyyəti bizi çox sarsıdırdı. Qələbəyə nə qədər inamla yanaşsaq da, amma istər-istəməz içimizdə bir inilti var idi. Bax, bugün baxmayaraq ki, hətta bu anlarda belə Bərdədə, hansısa evdə yastı, matəmdir, insanlar öz əzizləri ilə vidalaşırlar. Bu çox böyük, ağır itkidir, söz yox ki. Hər bir millətimizin, hər bir nümayəndəsi eyni dərəcədə bu iniltini, bu sızıltını yaşayır. Amma bununla yanaşı, bu bizim düşmənə olan münasibətimizi daha da sərtləşdirir. Və bayaq siz çox yaxşı qeyd etdiniz ki, bunun qisasını dəfələrlə qat-baqat ağırcasına bizim əskərlərimiz döyüş meydanında alacaqlar. Və o düşmənə vurulan hər bir zərbə həm istər şəhidlərimizin qanının yerdə qalmaması üçün, həm istər körpələrimizin, mülkü vətəndaşlarımızın ruhu qarşısında verdiyimiz bir borcdur. Amma təhsilin məzmununda bu nəyi dəyişir? Bayaq qeyd etdiyim kimi, 1-ci Qarabağ müharibəsində biz məğlub bir xalq idik, məğlub bir millət idik. Amma bugünkü qələbələrimiz bunu deməyə əsas verir ki, bizim dərsliklərimizdə Qarabağ mövzusu dəyişəcək. Və bugün artıq biz Kəlbəcərin işğal tarixindən sonra yaxın müddətdə yəqin ki, onun işğaldan azad olunma tarixini kitablara yalnız bir xronoloji hadisə kimi qeyd eləməyəcəyik. Bu hadisələr dönəmində baş verən bütün faciələri gələcəyimizə çatdıracağıq. Bayaq mən tamamilə razıyam bizim tarixçimizlə ki, bəli, tarix, ən müasir tariximiz yenidən yazılarkən biz çox həssas və diqqətli olmalıyıq ki, əvvəllər buraxdığımız hardasa humanizmdən, insanlığımızdan irəli gələn xətalara bir daha yol verməyək. Millətin millət yeri var, bizim bayaqda qeyd olunduğu kimi, cənab prezidentin də dediyi kimi, bizim hansısa bir millətlə düşmənçiliyimiz yoxdur. Biz terror... Məclisi Hikmət Acıyevi briefingdən dinlədi, xarici kütləvi informasiya vasitələrinin nümayəndələri üçün bayaq söylədiyi fikri eyni tərzdə ingiliscə deyəcək Hikmət Acıyev. Sonra Müdafiə Nazirinin sözcüsü Anar Eyvazov briefingə qatlanda biz də dərhal həmin briefingə qatılacağıq. Azərbaycan Silahlı Qüvvələri layiqli cavabı mülkü insanlarla deyil, cəbhədə verir. Deyəsən, verəcək. Və deyəsən, verib ki, bunlar əsəbindən Bərdəyə üçkəndə üç raket zərbəsi atıblar. Xeyr, bəy, əsəbdən deyil. Xanım bir yaramı qopartdı. Mən 20 yanvar dəfri komissiyasının sədri mağdur olmuşam. Mikrofonu yaxın tutun, zəhmət olmasa. Mən 20 yanvar faciəsində dəfn komissiyasının Şəhidlər Xiyabanı sədri mağdur olmuşam. 42 gün orada tribunanı idarə etmək məhsul mənə həval olub. Həmçin həmin komissiyanın üzvü olmuşam. Biz bayaqdan dedik ki, ermənilər Pyotr'un yürüyüşündən vahimə yaratmaq psixologiyasını. 20 yanvar gecəsi də Bakını dağdan, Bakıda atəş açan adamlar Yerevandan və Rusiyanın müxtəlif ərazilərində toplanmış, yaşanmış erməni kriminal elementləri idi. Bu, sadəcə olaraq, bunlar əclaflıq qanunu ilə yaşamağa vərdiş etmiş bir millətin hərəkətidir. Nə? Hər şeydən əvvəl təsəvvür ilə hüquq yoxdur. Bunlar heç bir əxlaqa qayıl deyil, heç bir hüquqa qayıl deyil. Təəssüf doğuran orasındadır ki, özünü demokratiyadan dəm vuran Avropa, azadlıq ideologiyasının banisi Fransa, bugün Azərbaycan xalqına qarşı əclaflıq qanununa münasibət göstərən, təcavüz edilən bir təcavüzkərə göz yumur, nəinki göz yumur onu, ona nətər deyərlər, dəstək verir. Bu, təəssüf doğurmaq əsəb deyil. Erməni xəstəliyidir, əclaflıq qanunu ilə yanaşmaq deməkdir. Aydındır. Qısa-qısa fikirlərinizi alaq, Vasif Məmbir. Mən də bütün şəhid olanlara, həlak olanlara Allahdan rəhmət diləyirəm, Bərdədə olanlara. Ümumiyyətlə, burada Məhəbbət xanım da, hörmətli alimimiz də, bütün burada əyləşən həmkarlar da maraqlı məqamlara toxundular. Müharibə bir əxlaq tələb eləyir. Burada biz Ermənistan tərəfinin əxlaqsızlığının şahidi oluruq. Mövcudluq bir xalq olaraq dünya üzərində bir əxlaq tələb edir. Məhz bu məqsədlə Dünya Birliyi müəyyən qanunlar, qaydalar, beynəlxalq konvensiyalar qəbul edib. Bugün bunların heç biri icra olunmursa bir mövcudluq üçün də bir əxlaqsızlıq var Ermənistan tərəfindən. Yaxın tutun zəhmət olsun. Məhz mülki vətəndaşların da atəşə tutulması, hörmətli Məhəbbət xanım Xocalı faciəsini qeyd elədi. Bu Xocalı faciəsinin bir davamını yaşayırıq.
Bu bir növ onu göstərir ki, son 30 ildə Ermənistan tərəfdən Azərbaycan xalqına yanaşmada heç bir şey dəyişməyib. Bu dəyişməzlik də bizi böyüdür. Bir xalq olaraq biz gələcək nəsillər üçün burada təhsilin məzmunundan danışıldı. Burada düşüncənin məzmunundan tutmuş, bir xalqın gələcədə yarada biləcəyi hər bir şeyin məzmununda çox böyük dəyişikliklər olacaq. Məhz bu dəyişikliklər bizi gələcəkdə bu hadisələrin qarşısını almaq üçün daha da möhkəmləndirəcək, gücləndirəcək. Hesab edir ki, bu bizim əzmimizi pozmamalıdır. Əksinə, bu bizi daha da irəliyə aparmaq üçün bizim vətənpərvər hisslərimizi, bizim müharibə mədəniyyətimizin, o xalqımızın o mərdliyini nümayiş etdirmək üçün bir hadisə kimi bunu qəbul etməliyik. Digər bir vacib məqam, alimimiz qeyd elədi Dünya Birliyi. Bu hadisələrə səssiz qalan hər bir şəxs, hər bir ölkə bu hadisələrin bir növ iştirakçısıdır. Bugün bizim başımıza gətirilən bu hadisələr, biz torpaqlarımızı azad edirik, biz quruculuqdan danışırıq, amma biz qarşıda nə görürük? Torpaqlarla yanaşıb bizim mülki vətəndaşlarımızın öldürülməsini görürük. Bu hadisələr bütün son 200 ildə, bəlkə də son 300 ildə bizim başımıza gətirilən bütün bu tarixi hadisələrin bir davamıdır və hesab edirik ki, növbəti 100 illik üçün biz bu hadisələrdən dərs çıxardaraq gələcək nəsillər üçün elə bir Azərbaycan təqdim edəcəyik ki, Cənab Prezidentin dediyi kimi, biz öz mərdliyimizi bir daha dünya birliyinə sübut edəcəyik. Çox sağ olun. Teşekkür ederim. Buyurun. Qayt məmur. Bir vətəndaş kimi vəzifənizdən fərqli olaraq izləyirsiniz. Təbii ki. Və çox təəssüf ki, yenə də bir faciəvi xəbər eşitdik. Və biz bir növ adət eləməliyik ki, biz nə cür mənfur bir düşmənlə üz-üzəyik. Mən rəhmətə gedənlərin yaxınlarına səbir diləyirəm. İstəyirəm ki, bizim hamımızı öz yanlarında hiss eləsinlər və onların bütün dərdlərini bölüşürük. Bu 91-ci ildən bəri baş verən faciələrlə əlaqədar mən də dəhşətli hadisələrin içində olmuşam və ona görə də gözlənilməz deyil bu. Kəlbəcər rayonunun başlı bir kəndi uşaq qatil olduqlarını yaxşı bilirik. İşğal olunandan sonra, yəni aprel ayının 3-ündə Kəlbəcərin rəsmi işğalı elan olundu. Bundan 15 gün sonra, aprel ayının 18-ində evləri alındığı üçün başqa bir daşda, kahada sığınmış adamlara ermənilərin hücumu nəticəsində 11 nəfər qətlə yetirildi. O 11 nəfərin 4-ü bir ailənin üzvüydü, 2-si də bir ailənin üzvüydü. Sonra bir 12 nəfər də əsir götürüldü. 30 nəfər adam da, 28 nəfər adam da 4 aydan sonra demək gizlənə-gizlənə gəlib Daşkəsən rayonuna salamat çıxa bildilər. Bir nəfər 93 yaşlı Ələsgər əmi, Böyük Vətən müharibəsi iştirakçısı, vətəni tərk etmədən orada qaldı, bugün də bir şey məlum deyil. Müharibə qırğınla, insan tələfatı ilə, dağıntı ilə səciyyələnir. Müharibənin başqa adı yoxdur. Amma bizim qarşımızda duran düşmən xüsusi alçaqlığı ilə, yəni nə qədər pis söz varsa hamısına layiq olan bir şəkillərdir. Biz bunu bilməliyik. Biz bütün bu faciələrdən keçə-keçə millət kimi formalaşırıq. Yəni, bizim nə qədər şəhidlər vermişik, nə qədər itkilərimiz olub. Amma hələ bir adam deməyib ki, mən bundan qorxuram. Bu səsküydən geri çəkilirəm. Vətən sağ olsun, vətənin başı ucu olsun. İnşallah bizim torpaqlarımızın işğaldan azad olunması sonuncu qələbəmiz bunların hamısının yarasının ən böyük məlhəmidir. Bəli, biz əminik ki, ordumuz döyüş meydanında terrorçunun cavabını mütləq verəcək. Uşaq qatilləri öz cavablarını alacaqlar, amma döyüş meydanında. Çünki bizim əskər, bizim ordu mülki əhalini heç vaxt atəşə tutmur, uşağa heç vaxt atəş açmır. Baxmayaraq ki, biz 32 ildir ki, bu savaşda mülki əhalimizi itiririk, qadınımızı, uşağımızı, yaşlımızı itiririk. Mən də Allahdan rəhmət diləyirəm şəhid olanlara. Çox təəssüf olsun ki, belə bir namərd bir düşmənlə biz üzbəüzük və hər dəfə bir üzmə... Çox üzr istəyirik, biz brifinglər davam edirik. Anar İvazovun. Diqqətinizə çatdırıram. Təşəkkür. Müdafiə Nazirliyinin hərbi informasiya mərkəzindən canlı olaraq brifingi izlədik. Hər iki çıxışçının çıxışını dinlədik studiyamızda qonaqlarımızla bir yerdə. Və bağlanmazdan öncə siz bu barədə danışırdınız. Məhz vandalizm aktından, uşaqlara qarşı törədilən terrordan, Bərdə hadisəsindən danışırdıq. Bəli,
Vurğadığım kimi çox təəssüf olsun ki, belə bir namərd bir düşmənlə biz üzbəüzük. Məsələn, tarixdə bir çox müharibələr var və çox təəssüf olsun ki, bizim taleyimizə belə bir qonşu və düşmən yazılıb. Mən qeyd eləmək istəyirəm ki, böyük filosof Ustad Şahid Mürtəzanın bir yaxşı sözü var. O qeyd edir ki, şəhidlərin qanı yerdə qalmır, onların qanı cəmiyyətin damarlarına köçürülür. Yəni bu şəhidlərimizin qanı yerdə qalmayacaq. Onlar həm torpaqlarımızın azad olunması uğrunda, həm də cəmiyyətimizin, xalqımızın özünə qayıdış uğrunda apardığı bir nailiyyətdir. Təbii ki, bu özünə qayıdış bizim həm ümumi cəmiyyət olaraq, xalq olaraq inkişafımıza və yenidən dirçəlişimizə, yenidən xalq olaraq daha güclü olmağımıza, hər tərəfli inkişafımıza birbaşa töhfə verəcəkdir. Bir daha Allahdan şəhid olanlara rəhmət diləyirəm, ailələrinə səbir arzulayıram. Təşəkkür edirik. Məhbət xanım, yaralılar arasında düz 4-ü 9-15 yaş aralığında uşaqlardır. Bugün Bərdədə yaralananlar. Bizim bu nazirlarda 16 şagirdimiz də yaralıydı və bugün onların sayı artıq 20-yə çatdı. Biz yaralı uşaqlarımıza Allahdan şəfa diləyirik. Əminik ki, bizim həkimlərimiz o uşaqların sağalması üçün əllərindən gələni edəcəklər. Təbii ki, bütün bu baş verən hadisələr Hikmət müəllimin çıxışını da biz dinlədik və beynəlxalq təşkilatlara, hətta bizi eşitməsələr belə, reaksiya verməsələr belə baş verənlərə biz öz haqq səsimizi dünyaya çatdırmaqda davam etməliyik. Bilirsiniz, deyir, hər şərdə bir xeyir var. Düzdür, müharibədə xeyir axtarmaq bəlkə də absurd olardı, amma bunun üstün tərəflərini də görmək lazımdır ki, ermənilərin nə qədər mənfur olduğunu bəlkə bugünə qədər bizdən çox bilən yox idi. İndi sussa belə bütün dünya bunu görür. Azərbaycanlıların nə qədər tolerant, nə qədər multikultural bir millət olduğunu hamı bilir, bilmirdi bəlkə də, amma bu müharibə Azərbaycan millətinin eyni zamanda bir mədəni, süsevər xalq olduğunu göstərdi. Çünki biz mənfur düşməndən fərqli olaraq mülki əhaliyə hücum eləmirik. Əlbəttə, onların əsas niyyəti odur, siyasətin əsas məqsədi odur, amma onlar buna nail ola bilməyəcəklər və əminik ki, müzəffər ordumuzun şanlı əsgəri hər bir bugün dünyasını dəyişən uşağın qanını dəfələrlə qurban əldə etməklə alacaq. Və burada da deyildi, bilirsiniz, humanitar atəşkəsin məqsədlərindən biri də döyüş meydanında olan cəsədləri çıxarmaq idi. Biz hər gün nə qədər itkimiz olduğu haqqında məlumat alırıq, şəhidlərimizi böyük şərəflə dəfn edirik. Amma baxın ki, erməni analarına bu nəsib deyil. Onlar heç öz evlatlarının cəsədini belə görmək onlara nəsib deyil. Bu da bir bədbaxçılıqdır, bu da bir bəladır. Və bugün də biz sosial şəbəkələrdə izləyirdik ki, nə qədər bizim evlatlarımız, Azərbaycan igidləri, kişiləri düşmənlə döyüşmək üçün müharibəyə can atırsa, bir o qədər bizdən fərqli olaraq erməni gənclərini zorla avtobusa mindirib onları döyüş meydanına göndərirdilər. Bu, bilirsiniz, bu böyük bir xalqın bədbaxçılığıdır. Həqiqətən bundan böyük bədbaxçılıq ola bilməz. Və başqa bir tərəfdən Ermənistanın başnazirinin həyat yoldaşı qadınlardan ibarət, 13 əsgər qadından ibarət bir ordu yaradıb, 2 günlük təlimlərdən sonra döyüşlərdə iştirak etməyi düşünür. Bizim azərbaycanlı qadınlarımızın hər biri vətən uğrunda canından keçməyə hazır olduğunu ifadə edir. Təkcə sözdə yox, əməldə. Əməldə, bəli. Amma biz əminik ki, bizim nər kişilərimiz heç zaman qadınların müharibədə döyüşməsinə imkan verməyəcək. Lazım gələrsə bunu edərik. Bəli, Bərdədə baş verənlər bugün studiyada olan hər kəsi, eləcə də ekran qarşısında əyləşən hər kəsi sarsıtdı. Amma biz əminik ki, ordumuz mütləq hərb meydanında, döyüş meydanında qarşı tərəfin layiqli cəzasını verəcək. Bütün bunlar bizim müqəddəs amalımıza, döyüşdə torpaqlarımızı düşmən tapdağından azad etməyimizə mani ola bilməyəcək. Bərdə səbir, Bərdə başın sağ olsun, Bərdə bütün Azərbaycan indi sənin yanındadır. Səbir, müzəffər ordumuz sizin qisasınızı yerdə qoymayacaq. Qanınız mütləq alınacaq, intiqam mütləq alınacaq, ancaq hərb meydanında biz sabah davam edəcəyik. Sağ olun.